O şu duanı oxuyanda deyirsən, eynən Həsən, eynən Hüseyn. Hardadır Həsən? Hardadır Hüseyn? Bu ümmətin içində idilər də. O axtardığımız Həsənlə Hüseyn bu ümmətin içində idi. Ümmət qadrını bilmədi. Ümmət həmin o Həsəni qoydu, getdi Muaviyəyə tərəf. İndi axtarırsan ki, Həsən hardadır? Həsən sənin yanında idi də sən qoydun, getdin onu Muaviyənin yanına. Məddi şeyin Əl-Hüseyn, Hüseyn hardadır? Sən Hüseyni qoydun ki, başının nizəyə taxdılar da, nəyə axtarırsan Hüseyni? Sən əgər Hüseyni qoyub İbn Ziyadın yanına getməsəydin, Hüseyni axtarmaq lazım deyil, Hüseyn elə sənin yanında idi da. Əyinə Bəqiyətullah. Ağah, Allah bizim imamımız hardadır? Bəqiyətullah hardadır?